9-cu əsrdə Ərəb xilafəti xeyli zəifləmişdi. Bu dövrdə Azərbaycanda Şirvanşahlar dövləti, Şəki hakimliyi, Dərbənd əmirliyi, Tiflis əmirliyi, Rəvvadilər dövləti, Şəddadilər dövləti, Salcilər dövləti, Salarilər dövləti kimi bir çox dövlət meydana gəlmişdi. Azərbaycanın qərb torpaqları uğrunda mübarizə aparan dövlətlərdən biri də məhz Şəddadilər dövləti idi. Bu sülalənin əsası 951-ci ildə Məhəmməd ibn Şəddad tərəfindən qoyulmuşdur. Lakin bu sülalə 971-ci ilə qədər Salarilərə tabe olub. Məhz həmin ildə Şəddadilər müstəqilliyini elan edirlər və Şəddadi dövləti yaranır. Mənim fikrimcə, Şəddadilər dövlətinin ən yaxşı hökmdarı onların yaradıcısı Əli Ləşkəri olmuşdur. Məhz Əli Ləşkərinin dövründə Gəncədən başqa bütün Kür və Araz çayları arasındakı torpaqlar Şəddadilərə birləşdirilmişdir. Əli Ləşkəridən sonra qüdrətli Şəddadi hökmdarı Fəzl ibn Məhəmmədin dövründə Xudafərin körpüsü inşa edildi. Bu körpü Azərbaycan tarixində dərin iz qoymuş abidələrdən sayılmaqdadır. Bu möhtəşəm abidəmiz Birinci Qarabağ müharibəsi zamanı erməni vandallarının işğalı altına düşmüş və dağıntılara məruz qalmışdır. Lakin İkinci Qarabağ müharibəsi zamanı erməni işğalından bu abidəmiz təmizlənmiş və 18 oktyabr 2020-ci il tarixində bu möhtəşəm abidəmiz öz əvvəlki sakinlərinə qovuşmuşdur. Fəzl ibn Məhəmməddən sonra taxta ikinci Ləşkəri çıxmışdır. İkinci Ləşkərinin dövründə əsasən Azərbaycana Səlcuq oğanları başlamış və Azərbaycandakı Şəddadilər dövləti xeyli güclənmişdir. 1037-ci ildə Dəbilə hücum edən Bizans qüvvələri, 1038-ci ildə isə Tiflisə hücum edən Bizans qüvvələri Şəddadilər qarşısında ağır məğlubiyyətə uğramışdır. İkinci Ləşkəridən sonra taxta Əbüləsivar Şahur çıxmışdır. Onun dövründə, yəni 1054-cü ildə Şəddadilər Səlcuqlara tabe olmuşdur. Apardığım araşdırmalara görə bu müqavilə tabe olmaqdan çox əsasən də dostluq müqaviləsi idi. Bunu sonradan birlikdə aparacaqları mübarizə də açıq-aydın göstərirdi. Əbüləsivar Şahın dövründəki digər mühüm hadisə Gəncə qala qapılarının inşası idi. 1063-cü ildə bu qala qapıları İbrahim Osmanoğlu tərəfindən inşa edilmişdir və bu qapılar Gəncənin müdafiə edilməsində mühüm rol oynamışdır. 1139-cu ildə Gürcülərin hücumu nəticəsində bu möhtəşəm abidəmizin qala qapıları Gürcüstana qənimət aparılmışdır. Hazırda bu qala qapıları Gürcüstanın Gelat monastırında saxlanılmaqdadır. Əbüləsivar Şahurdan sonra Şəddadilərin gücü xeyli zəifləmişdi. İkinci Fəzlin hakimiyyəti də qısa sürdüyü üçün ondan sonra taxta üçüncü Fəzl çıxmışdır. Lakin üçüncü Fəzlin bölgədə özbaşına hərəkətləri Şəddadilərin Səlcuqlardan qopmaq istədiyini bildirirdi. Və birinci Məlikşah Şəddadiləri özünə təhlükə hesab edərək 1088-ci ildə sərkərdəsi Buğanı Şəddadilər üzərinə göndərdi və beləliklə Şəddadilər süquta uğradı. Sevinirəm ki, bugün İlham Əliyev Şəddadilər dövlətinin tarixi irsinə sahib çıxır. Təkcə Şəddadilər dövləti deyil, başqa Azərbaycanın tarixi abidələri də İlham Əliyev tərəfindən yenidən bərpa edilmişdir. Buna 2008-ci ildə Heydər Əliyev Fondu tərəfindən Gəncənin önündə qurulan Gəncə qala qapılarını və Quba Memorial kompleksini nümunə göstərmək olar. Mən öz sözlərimi Heydər Əliyevin bu kəlməsi ilə bitirmək istəyirəm. Mən fəxr edirəm ki, Azərbaycanlıyam.